Hökumət xarici dövlət borclarının azalması üçün yalnız strateji əhəmiyyət daşıyan layihələrə kreditlərin alınmasını zəruri sayır. Makroiqtisadi vəziyyətə əsasən indiki halda bir sıra layihələri həyata keçirmək üçün ölkənin daxili imkanlarından istifadə edilməsi daha məqsədə uyğun sayılır. Bu baxımdan Prezident yanında sosial-iqtisadi sahə ilə bağlı keçirilən müşavirədə çıxış edən Maliyyə Naziri Samir Şərifov da Cənub Qaz Dəhlizi layihəsi ilə bağlı razılaşdırılan 750 milyon ABŞ-dolları məbləğində kreditin götürülməsinə artıq ehtiyacın olmadığını bildirib. Dövlət tərəfindən bəzi əhəmiyyətli layihələrə dövlət zəmanətləri verilib. O cümlədən belə mühüm layihələrdən biri də Cənub Qaz Dəhlizi layihəsidir. Sevindirici haldır ki, biz sizə məruzə etmişdik ki, bu layihə üzrə nəzərdə tutulmuş deməli, maliyyələşdirməyə tam ehtiyac yaranmamışdır. Yəni, lakin xarici maliyyə qurumları ilə bizim danışıqlarımız aparılmışdır. Yəni, onlar bu vəsaitləri ayırmağa hazır idilər. Amma birinci paket olaraq biz 2 milyardlıq deməli, borclanmadan imtina elədik, buna ehtiyac yaranmamışdır. İndi də əlavə sevindirici haldır ki, artıq Dünya Bankının çox tərəfli investisiya təminatı agentliyi ilə, MİQA ilə bizim Cənubi Qaz Dəhlizi şirkəti tərəfindən kredit müqaviləsi bağlanmışdır, 750 milyon dollarlıq məbləğində. İndi isə onun da götürülməsinə, o kreditin götürülməsinə ehtiyac yaranmır. Yəni, həm qənaət hesabına layihə üzrə, həm də ki, artıq layihənin işə salınması ilə əlaqədar bizim o şirkətimiz artıq deməli, sərbəst maliyyə aktına malik olmuşdur və o vəsait hesabına bu borcları təmin edir. İqtisadçı ekspertlər də iri investisiya layihələrinin icrasında artıq xaricdən böyük məbləğdə kreditlər götürməkdənsə, belə layihələrin daxili resurslar hesabına reallaşdırılmasını məqsədə müvafiq sayır. Hesab edirəm ki, Maliyyə Nazirinin Azərbaycan tərəfinin MİQA agentliyindən cəlb olunması nəzərdə tutulan 750 milyon ABŞ dolları ilə ifadə olunan kreditdən imtina etməsi ilə bağlı verdiyi bəyanat adekvat yanaşmanın göstəricisidir. Çünki bir tərəfdən Cənub Qaz Dəhlizinin xərclərinin müəyyən dərəcədə azalması, digər tərəfdən isə və ən əsası isə Azərbaycanın son aylarda və artıq deyə bilərik ki, son illərdə göstərdiyi makroiqtisadi göstəriciləri onu deməyə əsas verir ki, ölkədə reallaşdırılan iri investisiya layihələrində və həmçinin ölkədən kənarda Azərbaycan tərəfindən reallaşdırılan iri kapital qoyuluşlarında Azərbaycanın daxili resurslarına söykənmək üçün tam şəkildə əsaslar var. Əgər biz konkret olaraq neft fondunun 2019-cu ilin ilk yarımilliyinin göstəricilərinə nəzər salsaq, görərik ki, Dövlət Neft Fondunun büdcə gəlirləri, büdcə xərclərini 6 milyard manatdan çox üstələyir və belə olan halda sözsüz ki, xaricdən 6-7-8%-lik illik faiz göstəriciləri ilə cəlb olunmuş kreditlərin Azərbaycan investisiya layihələri üçün reallaşdırmasındansa daxili resurslara söykənən investisiya layihələrinin həyata keçirilməsi Azərbaycanın iqtisadi maraqlarını nəzərə aldıqda daha cəlb edici və daha məqsədə uyğundur. Qeyd edək ki, bu il Azərbaycanın xarici dövlət borcu 4% aşağı düşərək 19% səviyyəsinə enib. Valyuta ehtiyatlarımız isə 4,3 milyard dollar artaraq 49 milyard dolları keçib.